qardaşa nəsihət eləyirsə, bəli, sənin nəsihətini qəbul edirəm deyir, amma sonra yenə öz əməlinə davam edir. Ona buna necə baxar? Biz bu halda nəsihətimizdə davam eləyirik. Madəm ki, o günahlarda davam eləyir, biz ona olan nəsihətlərimizdə davam eləyir. Çünki Allah Teala Quran-ı Kerimdə buyurur ki, فَإِنَّ ذِكْرَ تَنْفَعُ الْمُؤْمِنِينَ Deyir, müəminlərə xatırlatmaq fayda verir. Başqa bir ayətdə Allah Teala buyurur, فَذَكِّرْ اِنَّمَا أَنْتَ مُذَكِّرْ لَسْتَ عَلَيْهِمْ بِمُسَيْطِرٍ Allah Teala Peyğəmbərə deyir ki, sən onlara xatırlat. Sən yalnız onlara xatırladansan, onların üzərində ağa deyilsən. Başqa bir ayədə Allah Teala buyurur: "Leysa aleyke hudahum, velakinna Allah yahdi men yasha." Onları hidayət etmək sənin əlində deyil. Allah Teala da istədiyini hidayət eləyən. Bu bunlardan o başa düşülür bu dəlillərdən ki, bizim üzərimizə düşən ancaq tövsiyədir. Biz qardaşımıza tövsiyə eləyəcəyik. Onun islah olunması bizim əlimizdə deyil. Bizim üzərimizə düşən sadəcə tövsiyədir. Lakin o israr eləyərsə, biz də öz nəsihətimizdə, tövsiyəmizdə israr edəcəyik. Sadəcə bir şərtdə, bir şərtlə onunla imtina eləyə bilərik ki, artıq o düşdüyü günaha özümüzün düşməmizdən qorxarıqsa, onun şərrinin bizə keçməsindən qorxarıqsa, onda o zaman ondan uzaqlaşa bilərsən. Daha doğrusu, imtina eləyə bilərsən ondan. İxlasla.com saytı tərəfindən təqdim olundu.